Değerli izləyicilərim, Allahın salamı olsun sizlərə. O bir evdən qarşınızdayım sizin. O söz var, deyir yaddan çıxmış ev, yaddan çıxmış villa. Ərazi elə bir yerdədir ki, qardaşım, çox marağımı cəlb elədi də bu ev. Torpaq qiymətinə sizə baba bu evi təqdim eləyirəm, qardaşım. 5 sotda, 5 sotda Kərbalay, bir dənə fırlan göstər. 5 sotda ev torpağın qiymətinə. Düz yolun qırağında, yolla məsafəsi prospektlə 50 metr, 40 metr, qardaşım. Masazırda. Masazırın kuruğundan girdin, düz Masazırın girişində, qardaşım. Bu ətrafın hamısı villalardır. Bu ərazidə torpağın qiyməti 40-50 mindir, qardaş. 40-50 min. Amma bu evə sizə elə bir qiymət deyəcəm ki, torpağın qiymətindən də ucuz gəlib çıxır. 5 sotda paket kupça. Paket kupça. Bax, həyətində gəbir ağacları, nə bilim, hər bir şeyi. Ağsaqqal deyir ki, bura 200 minə yaxın pul qoymuşam. 200 minə yaxın pul qoymuşam. Amma bugünkü gündə, yəni gəlib getmədiyimiz üçün, yəni ona görə qardaşım, yəni satıram. Bu həyətində 20 tonluq çəni. Sonra bu həyətində hamam sanuzeli. Həyətində qardaşım, gəl bura. Hələ ev bilirsən nə? Nə bilim, fıstıq ağacından, nə bilim, o yaslı ağacından qapılar. Nə bilim, ev həqiqətən. Bax, burada belə bir, həyətdə bax, belə bir otağı var. Bax, Kərbalay. Bax. Hamısı da böyle qoşa daş tikili, bax. Tez göstər, içəri girmə, qardaşım. Göstər ki, dəyərli izləyicilərimiz çox uzun videoya baxmasın. Bax, həyətdə mətbəximiz. Bax. Gəl bura, qardaşım. Gəl indi evi göstərim sizə. Parket. Kərbalay. Parketli. 10 ilə yaxın olardı. Qapını açıq qoy, qardaşım. Qoy işıqlı düşsün. İşıqları qoşmayıb oradan. Deməli deyir ki, ağsaqqal, o beton buruzlar var ha. Bax, bunun üstünə beton buruzlardır, bax, bunun altı. Geçə beton buruzlar. Parket palıd ağacındandır. Mətbəxə bax. 8000 mətbəx mebelinə bax, pul verib adı. Parketdir, palıd ağacındandır. Bax, bu qapılar var ha. Ağsaqqal deyir ki, 10 il bundan qabaq, qapılar təzə kimidir ha. 10 il bundan qabaq bu qapının birinə 900 manat pul vermişəm. Bax, bu zalımızdır, qardaşım. Bax. Bir dənə aboy, evə aboy lazımdır. Aboy. Bax. Burada hamam sanuzeldir. Bax. Sanuzeli ayrıdır, hamamı ayrıdır da göstərməm video uzun gedməsin deyənə çox yeşədir, qardaşım. Bax, kombisi var burada. Hələ kombi otağına qədər ağsaqqal o yaslı ağacı nədir, ondan qoydurub. Pilləkənlər. Tək pilləkənlərə, deyir, bax, pilləkəni belə yığılmağına, betonla 17 min pul verim ağsaqqal. Ev zbor ağlaydı. Zbor ağlay. Canım istədesin. Evə bir dənə deyirəm də, aboya ehtiyac var, başqa heç nə. Ev zbor ağlaydı. Tək ağlayına deyir, 25 min pul vermişəm. Tək ağlayına, hələ usta pulusun demirəm. Bax, bir otağımız buradadır. Bir otağımız var buradadır. Qiymətli deyəcəm, deyim Kərbalay. Otağı sən göstər, o bir otaq. Evin də kvadratı 200 kvadratdır. Evin kvadratı 200 kvadratdır. Düz Masazırın girişində ümumilli liderimizin plakatı var ha. Plakatdan sağa döndün. Dalan malan yox ha. Sağa döndün. 40 metr, 50 metr yoldan. Bu da növbəti otağımızdır, qardaşım. Gəl, qiyməti aşağıda deyəcəm sizə. Kərbalay, bir dənə qalx yanıma, zəhmət olmasa. Bax, ərazini göstər. Bax, hamısı, bax, bör, baş, hamısı, bax, görsən, villalardır. Bax, görsən, bina, prospekt görsənir buradan. Bax, buranın deməli qiyməti var ha, qardaşım. Həqiqətən, belə deyim, 200 minə yaxın ağsaqqal deyir evə qoymuşam. Bir 200 min də torpağı saysın, nə qədər eləyir? 400 min pul eləyir. Buranın da qiymətinə cəmi cümlətanı 223 min manat. Heç neçəyə, qardaş, 223 manat bu ev üçün heç nə. Düz Masazırın girişində, düz yolun qırağında. Allah alanı da satan da xeyir versin, əldən qaçırmayın bu fürsət, dəyərli izləyicilərim. Şəxsi tikili özünü axtaran çox təcili var. Gəlin